Belə bir deyim var. İş axtarmaq özü də bir işdir. Həvəsi, istedadı və savadı olanın işsiz qalması mümkünsüzdür. Hər bir insanın müvəffəqiyyətlə iş tapması onun peşəsinə yaradıcılıqla yanaşmasından asılıdır. İş axtaran gənc adətən iş axtarışına başlayarkən bir neçə sualla qarşılaşır. İşi necə tapmaq olar sualı isə əsas suallardan biri olur desək, heç də yanılmaraq. İş axtarışına başlayarkən mövcud əmək bazarı haqda mütləq məlumat toplayın. Əks halda axtarışınız faydasız olacaqdır. CV-nizi hazırlayarkən çalışın orfoqrafik və qrammatik səhvlərə yol verməyin. Başa düşülməyən ixtisarlar və uzun-uzadı cümlələrdən qaçın. Mütəxəssislər iş axtarma prosesini dənizə tor atma ilə müqayisə edirlər. Nə qədər suyun üzü geniş əhatə olunsa, bir o qədər çox balıq ovlamaq mümkün olacaq. Gənc tələbə və ya məzun iş axtardığı barədə məlumatı öncə dostlar və tanışlara çatdırmalıdır. Demək olar ki, bu ən rahat və etibarlı üsuldur. Kadr agentlikləri və işə düzəltmə şirkətləri ilə əməkdaşlıq da əlverişlidir. İri şirkətlərdə geniş iş təcrübəsinə malik olan şəxslərə işə düzəltmə şirkətləri tərəfindən iş tapmaq daha asan olur. Həmin agentliklərdən imtina edərək siz mühüm vakansiyalardan xəbərdar olmamaq riskini artırmış ola bilərsiniz. Sadəcə telefon qarşısında zəng gözləyərək yaxşı iş tapmaq olmaz. Şirkətlər bir çox oxşar tərcümə halları qəbul edir, lakin hamısına nəzər sala bilmirlər. Buna görə ən yaxşı üsul tərcümə halı göndərmək və daha sonra zəng etməkdir. Əksər vakansiyalar reklam olunmurlar. İnternet saytlardakı və qəzetlərdəki vakansiya elanlarına nəzər sizin iş axtarışı prosesinin bir qismi olmalıdır. Buna görə də sizi maraqlandıran şirkətlərə tərcümə halı göndərərək həmin şirkətlərə zəng etməyiniz də məsləhətdir. Məzun və tələbələr üçün məşğulluq xidməti əksər universitet və ali təhsil müəssisələri nəzdində fəaliyyət göstərirlər. Müxtəlif kadr agentliklərinin təklif etdikləri çoxsaylı vakansiya elanlarına başvurmazdan öncə doğma təhsil ocağının təklifləri ilə tanış olmağa dəyər. Adətən belə təkliflər kənar şəxslər üçün nəzərdə tutulmur. Bəzi karyera mərkəzlərinin digər universitet tələbə və məzunları üçün də məlumatları açıqdır. Bəzi şirkətlər cəlbedici iş elanları arxasında sadəcə fırıldaq mexanizmləri quraraq iş axtaranlara anket doldurmaq təklif edirlər. Təbii ki, müəyyən pul müqabilində. Onlar hətta rəsmi qeydiyyatdan keçən şirkətlər olsalar belə, insanların sadəlövlüyündən yararlanmaq kimi çirkin niyyətlər güdürlər. Belələrindən özünüzü qoruyun. İş görüşməsi iş tapmağa doğru gedən yolda ən önəmli məqamlardandır. Hədəfi düzgün vurmaq üçün görüşməyə əvvəlcədən hazırlaşmaq, səliqəli geyinmək, gözlənilən sualların siyahısını tutmaq, özünüzün verəcəyiniz sualları əvvəlcədən hazırlamaq ən vacib amillərdəndir. Sonda onu da qeyd edək ki, yeni iş tapandan sonra internetdən öz CV-nizi götürmək unutmayın ki, sizi narahat etməsinlər. Bu yolda hər birinizə uğurlar.